Martın 10-da Ankara'da Türkiye Prezidenti Recep Tayyip Erdoğan Çankaya Köşkündə Prezident İlham Əliyevi qarşılayıb. Dövlət başçıları arasında görüş keçirilib. Qeyd edək ki, Prezident İlham Əliyevin Prezident Recep Tayyip Erdoğanın dəvəti ilə Türkiyəyə işgüzar səfəri başlayıb. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Esenboğa Hava Limanında dövlət başçısının şərəfinə fəxri qarovul dəstəsi düzülüb. Prezident İlham Əliyevi Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz və digər rəsmi şəxslər qarşılayıb. Bugün Erakan Büyükçülü, Ankara Merkez Komutanı. Hoş geldiniz Sayın Ekselans. Sağ ol.